reala baxırsınız, hadisə yerindən canlı bağlantılarımız davam edir. Xəbər verdiyimiz kimi Bakı şəhərini içməli suyla təmin edən Kür-Bakı su kəmərində gecə saatlarında baş verən qəza nəticəsində Bakı-Qazax magistral yolunda nəqliyyatın hərəkəti məhdudlaşdırılıb, yolu su basıb gördüyünüz kimi. Burada Fövqəladə Hallar Nazirliyinin, Azərsu Açıq Səhmdar Cəmiyyətinin, həmçinin Bakı şəhər Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşları birgə çalışırlar. Səhər saatlarında isə Baş Nazirin müavini Şahin Mustafayev əraziyə gəlib və qəzanın fəsadları ilə bağlı öz göstərişlərini verib hadisə yerinə baxış keçirdib. Hazırda isə mənim yanımda Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar müəllim var. Anar müəllim, xoş gördük sizi. Bizə zəhmət olmasa o hadisə ilə bağlı məlumat verərsiniz. Hər vaxtınız xeyir olsun. Deməli, hadisə dediyiniz kimi gecə saatlarında baş verib. Deməli, Kür-Bakı magistral su kəməri, buradan iki kəmər keçir Bakıya. Həmin kəmərin birində qəza baş verib və bizim operativ şöbəyə məlumat daxil olan kimi gecə saatlarında artıq Səngəsal nasos stansiyasından həmin bu magistral kəmərə suyun verilişi dayandırılıb və dərhal əraziyə bizim mütəxəssislər, ağır texnika, xüsusi texnika, maşın mexanizmi cəlb olunubdur. Gördüyünüz kimi ətrafa böyük həcmdə su dağılıbdır, çünki bu 1400 mm diametrli magistral su kəməridir, təzyiqli su kəməridir. Bu kəmərin belə deyib daşıyıcı qabiliyyəti çox böyükdür. Arada saniyədə 1 kubdan artıq su daşıyır bu kəmər və ətrafa dağılan su Bakı Qazax magistral yolunun bir hissəsində hərəkəti məhdudlaşdırıbdır. Həm indi Azərsu Səhmdar Cəmiyyəti, həm Fövqəladə Hallar Nazirliyi, həm Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsinin əsas hədəf budur ki, bu yolda hərəkəti bərpa eləsinlər, çünki bu tıxacın qarşılansın və artıq sonrakı mərhələdə bizim mütəxəssislər paralel olaraq görürsünüz, ətraf ərazidə işləyirlər. Həmin qəza yeri müəyyənləşdirirlər, orada xətt yerin altı ilə, torpağın altı ilə keçir. Onun üstünü açacaqlar və qəzanın miqyasını müəyyənləşdirəcəyik və ondan sonra artıq qəza yerində təmir bərpa işləri, borunun yəqin ki bir hissəsinin dəyişdirilməsi işləri həyata keçiriləcək. Ümumiyyətlə qeyd eləmək istəyirəm ki, bu kəmər Sovet dövrü çəkilib, uzun müddətli istismardadır və bu ərazinin kifayət qədər şoran olduğunu, yəni duzlu torpağın olduğunu nəzərə alsaq, burada korroziya sürətli gedir və qeyd eləməliyəm ki, biz həmişə hər il yay planına hazırlıq dövründə, yay mövsümünə hazırlıq dövründə bu xətti təftiş eləyirik. Hər il bir neçə nöqtədə bu xəttin qəzalı, nisbətən zəif yerlərin dəyişdirilməsi işlərini həyata keçiririk və digər ərazilərdə xəttin yenilənməsi ilə bağlı təklif hazırlamışıq və o təkliflər əsasında mən düşünürəm ki, gələcəkdə bu kəmərin digər, belə deyim, qəzaya həssas olan nöqtələrində təmir bərpa işləri aparılacaq. Amma qeyd eləməliyəm ki, bu müddətdə əhalinin su təminatında heç bir ciddi çətinlik yoxdur. Dediyim kimi, ərazidən iki magistral su kəmər keçir və hal-hazırda digər kəmərlə suyun verilişi həyata keçirilir. Lökbatan qəsəbəsidir, 20-ci sahə, Bibi Eybət, Şıxov yaşayış massivi, Binəqədin bir hissəsində əhalinin içməli su təchizatı normal qaydada həyata keçirilir. Və bugün Azərsu Səhmdar Cəmiyyətinin rəhbərliyi ərazidə olubdur. Baxışçı halda bizim mütəxəssislər, sədr müavinləri ərazidədirlər və əsas hədəf dedim ki, qısa müddətdə bu yolda hərəkətin bərpa olması artıq növbəti mərhələdə qəzanın aradan qaldırılmasıdır. Sağ olun Anar müəllim, çox təşəkkür edirik. Hatırladım ki, mənim müsahibim Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayıllı idi. Biz sizə hadisə yerindən xəbər veririk. Bir daha qeyd edeyim ki, Kür-Bakı su kəmərində baş verən qəza nəticəsində burada Bakı-Qazax avtomagistralında nəqliyyatın hərəkəti məhdudlaşdırılıb. Əraziyə 3 qurumdan, Fövqəladə Hallar Nazirliyindən, Azərsu Açıq Səhmdar Cəmiyyətindən və həmçinin Dövlət Yol Polis İdarəsindən əməkdaşlar cəlb olunub. Birgə iş həyata keçirirlər və qəzanın fəsadlarını aradan qaldırmağa çalışırlar. Bizdən isə hələlik bu qədər. Realda qalın, realı izləməyə davam edin.